Her ömür romandı, uzun ya kısa. Şirin sevgileri, acı sevgileri. Senin yaşadığın bu romanınsa ne çoxdur cırılan sayfaları. Burada uç ucadı doğruyla yalan. Belki bu romanı yazan naşıdı. Bu ağ vərəqlərdə ləkəsi qalan ya dodaq boyası, ya göz yaşıdır. Çox da varaqlama bu romanı sən. Qəflətən səksənmək təhlükəsi var. Hansı varaqdasa bir də görərsən, hələ qurumayan qan ləkəsi var. Bu kimin qanıdır? Bu nə qandır? Nə? Kimin qatili sən? Kimin cəlladı? Batır barmağını bir vur dilinə, gör tanış gəlirmi bu qanın dadı? Dadı yox, tamı yox, bu necə qandır? Hardan bu varağa sızılıb bu qan? Bir yox, sənin ömrün iki romandır. Biri Tanrı yazan, biri sən yazan. Tanrının yazdığı bu deyildi ki. Birdən ömrünə bax, 30 ildir ki. Tanrının yazdığı o romanı sən, körlüyə körlüyə ömür sürürsən. Bir bax o səhvlərə, yanlışlıqlara, gör necə calanıb biri-birinə. Necə dostluqlara, tanışlıqlara sən nöqtə qoymusan vergül yerinə. Gör necə qoşmusan sən bu romanda doğma fiilləri yad isimlərə. Böyük sevgilərin keçib yanından, uymusan yalancı təbəssümlərə. Nə deyir uzaqdan səslənən əzan? Deyir, innən belə bu giley nədir? İstər Tanrı yazan, istər sən yazan. Hər iki romanın sonu eynidir. Amma sona gedən yolları başqa. Öləndə Tanrıya üzünü tut de. Ey böyük